Ağdam rayonu Quzanlı qəsəbəsində Prezident İlham Əliyevə dəstək yürüyüşü keçirilib. Azərbaycanda keçirilən növbədən kənar prezident seçkiləri artıq başa çatıb. Exitpol nəticələrinə görə seçicilərin 92,60% İlham Əliyevə səs verib. Bu münasibətlə Ağdamda yerli sakinlər tərəfindən avto yürüyüş təşkil edilib. Yürüş Ağdam rayonu Quzanlı qəsəbəsində Muğam mərkəzinin qarşısından rayonun çıxışına Sultanput təpəsinə doğru davam edib. Yürüşdə yerli sakinlər İlham Əliyevin seçkilərdəki qələbəsini Azərbaycan bayraqları və səsləndirdikləri şüarlarla qeyd ediblər. Prezident İlham Əliyev yenidən Azərbaycanı prezidenti seçilib. Nə deyə bilərsiniz? Çox sevinçli günümüzdür. Təbrik edirəm. Uğurlar. Təbriklər. Təşəkkürlər. Sağ olun. Hal-hazırda nəticələrə görə prezident İlham Əliyev yenidən Azərbaycanı prezidenti seçilib. Nə deyə bilərsiniz? Böyük coşkuyla siz də bu yürüyüşə qatılmısınız. Bəli, biz də bugün çox sevinirik. Qalib, xalqın qalib lideri seçilməlidir. Belə də olmalıdır. İnşallah irəli. Sağ olun, var olun. Hamını təbrik edirik. Hörmətli tamaşaçılar, bu günləri Ağdam rayonu Quzanlı qəsəbəsində saatlarımız 9 tamamı göstərir və seçki fəallığı müşahidə olundu. Bütün bölgələrdə olduğu kimi Ağdamda da və indi bütün Ağdamlılar seçkilərin nəticəsinə görə hazırki prezident cənab İlham Əliyevin yenidən seçilməsi münasibəti ilə böyük bir coşku ilə təntənə ilə qeyd edirlər.